İstər paytaxtda, istərsə də Respublikanın bütün bölgələrində yol nəqliyyat hadisələri ilə bağlı xəbərləri demək olar ki, hər gün eşidirik. Xüsusilə də magistral yollarda baş verən dəhşətli avtomobil qəzaları çox vaxt insan ölümü ilə nəticələnir. Qəzaların baş vermə səbəbləri haqqında əməkdaşımız Bayram Abbasov danışacaq. Bir müddət öncə bu yolda Ələt Əsara magistralının Lənkəran rayonu ərazisindən keçən hissəsində ağır yol qəzası baş verdi. Ağır tonajlı yük avtomobili ilə miniş avtomobilin toqquşması nəticəsində 7 nəfər həyatını itirdi. Yolu sürürlər. Sürəndə ancaq gözləmirlər ki, qafilətən bunun qabağına nəsə çıxa bilər. Da onu gözləmirlər. Ona görə hər dəqiqə, hər saat təhlükəlidir bu yol. Biri yuxusuzdur, çıxır yola, biri fikirlidir, çıxır yola. Hadisə də bundan baş verir. Çox yüksək sürətlə getməkdir. Ara məsafə saxlamırlar. Bu kimi dəhşətli qəzalar digər magistral yollarda da qeydə alınır. Qayda pozuntuları əsasən ciddi qayda pozuntularıdır. Sürət həddinin aşılması, əks istiqamətli hərəkət zolağına çıxmaqla ötmə əməliyyatının aparılması, svetoforun və nizamlayıcının siqnallarını yerinə yetirməməsi, sürücü hüququ olmadan nəqliyyat vasitələrinin idarə olunması, spirtli içkilərdən istifadə etməklə nəqliyyat vasitələrinin idarə olunmasının nəticəsində baş verir. Polis kapitanı ötən illərlə müqayisədə qəzaların sayında azalma müşahidə olunduğunu deyir. 2016-cı il ərzində rayon ərazisində baş vermiş 52 yol nəqliyyat hadisəsi zamanı 10 nəfər ölmüş, 66 nəfər yaralanmışdırsa, 2017-ci il ərzində yol nəqliyyat hadisələrinin sayı 39-a, ölənlərin sayı 5-ə, yaralananların sayı isə 10 nəfərə enmişdir. Emil Vəliyevin sözlərinə görə qaydalar və məsuliyyət bütün sürücülər üçün eynidir. Sükan arxasında edilən hər bir məsuliyyətsizlik ölümlə nəticələnə bilər. Eyüb Məmmədov, Bayram Abbasov, Elviz Nəsirli, Lənkəran.